akşamınız xeyir. İqtisadiyyat xəbərlərini təqdim edirik studiyada mənəm Namiq Əliyev. Öncə bugünkü buraxılışımızın qısa xəbər başlıqlarına nəzər salırıq. Mərkəzi Bank faiz dəlizinin parametrlərinə dair qərarını açıqladı. Uçot dərəcəsi dəyişməz saxlanıldı. Ölkəmizdə istehlakçılara 214 milyon manat ƏDV məbləği geri qaytarılıb. Sumqayıtda baş vermiş yanğına görə sığorta ödənişi veriləcək. Azərbaycanda ərzaqlıq buğda ehtiyatı kifayət qədərdir. Ölkəmiz əhalinin qida təhlükəsizliyini preventiv addımlarla nəzarət altına almağı bacarıb. Diqqətiniz bizdə olsun. Bu və ya digər xəbərlər haqda daha ətraflı az sonra indi səfərimiz iqtisadi xülasə ilə davam edəcək. Başladıq. Bu il Avropaya 10,5 milyard kubmetr həcmində Azərbaycan qazının nəqli nəzərdə tutulur. Qeyd olunan göstərici 2021-ci ilə müqayisədə təqribən 30% artım deməkdir. Qeyd edək ki, dünyada təbii qazın ən çox idxal edildiyi Avropa bazarına birbaşa çıxış əldə edən Azərbaycan öz ixrac imkanlarını şaxələndirib. Bu, ölkə iqtisadiyyatına əlavə dəyər qazandırmaqla yanaşı, Azərbaycanın Avropanın etibarlı qaz təchizatçısı kimi mövqeyini də gücləndirir. Azərbaycanda Technovate Mələk İnvestorlar Klubu yaradılıb. İqtisadiyyat naziri Mikhail Cabbarov bildirib ki, himayədar sərmayəçiləri birləşdirən bu klubun yaradılmasında qabaqcıl dünya təcrübəsinə əsaslanıb. Belə platformalar startup ekosisteminə yeni və maraqlı imkan, biznes və rəqabət mühitinin inkişafı üçün faydalı təşəbbüsdür. Azexporta sifarişlər martda 16% artıb. Bu ilin yanvar-mart aylarında Azexport AS portalına 132,6 milyon Birləşmiş Ştatlar dollar dəyərində ixrac sifarişləri daxil olub. Azərbaycanda istehlakçılara 214 milyon manat ƏDV məbləği geri qaytarılıb. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin məlumatına görə, bugünə qədər alınmış mallara görə ödənilmiş ƏDV-nin bir hissəsinin qaytarılması üçün 3w.ədvgerial.az portalında 1,7 milyona yaxın istifadəçi qeydə alınıb. Azərbaycanın meşə fondu ərazilərinin elektron xəritələri yaradılacaq. Xəritələrin 2023-cü ilin sonuna qədər hazırlanıb, başa çatdırılması nəzərdə tutulub. Artıq 19 rayon üzrə meşə ərazilərində ölçmə işləri aparılıb. Bəzilərində artıq kameral işlər də yekunlaşdırılıb. Şabrandakı gir yatağı satışa çıxarılır. İyunun 1-də yerin təkin istifadəyə verilməsi üzrə keçiriləcək növbəti ərazidə satışa çıxarılacaq Şabran rayonunda bir lot üzrə baş əmirxanlı gil yatağının başlanğıc qiyməti 4500 manat təşkil edir. Avropa İttifaqı Ukrayna qaçqınlarının qəbuluna görə İttifaq ölkələrinə 3,5 milyard avro vəsait ayırıb. Məlumat Avropa Komissiyasının son hesabatına yer alır. Bölgədə ən çox vəsaiti Polşa əldə edib 562 milyon avro. BMT-nin hesabatına görə fevralın 24-dən 5,4 milyon Ukraynalı ölkəni tərk edib. Hər 6 qaçqından biri isə Polşada məskunlaşıb. Azərbaycan Mərkəzi Bankının İdarə Heyəti faiz dəhlizinin parametrlərinə dair qərarını açıqlayıb. Qərara əsasən uçot dərəcəsi dəyişməz saxlanılıb. Qərar bugündən qüvvəyə minir. Pul siyasəti qərarına dair növbəti açıqlama bu il iyun ayının 17-sində veriləcək. Uçot dərəcəsi 7,75%, dəhlizin aşağı həddi 6,25%, yuxarı həddi isə 9,25% səviyyəsində saxlanılıb. Uçot dərəcəsinə dair qərar inflyasiyanın mövcud dinamikası, ötən iclasdan bəri inflyasiyanın risklər balansında baş vermiş dəyişikliklər, inflyasiyanın orta müddətli proqnozu və gözləntiləri nəzərə alınmaqla verilib. Rəsmi statistikaya görə 2022-ci ilin martında ötən ilin eyni ayına nəzərən, qiymətlərin ümumi səviyyəsi 12,1% artmışdır. Aylıq inflyasiya isə 1,1% olmuşdur. Martda ötən ilin eyni ayına nəzərən ərzaq qiymətləri 16,8%, qeyri-ərzaq məhsulları 6,6%, xidmətlər isə 10% bağlaşmışdır. Dünya birjalarında əmtəələrin bahalaşmasının davam etməsi qlobal inflyasiyaya təsir göstərir. Belə ki, Dünya Bankının məlumatına görə martda dünya əmtəə qiymətləri enerji məhsulları ötən ilin eyni ayı ilə müqayisədə 2 dəfədən çox, qeyri-enerji məhsulları üzrə isə 31,7% artıb. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının məlumatına görə dünya ərzaq qiymətləri təkcə mart ayında 12,6, son bir ildə isə 33,6% bahalaşıb. Bütün bunlar tərəfdaş ölkələrdə inflyasiyanın yüksəlməsi ilə müşahidə olunsa da, nominal effektiv məzənlərinin möhkəmlənməsi inflyasiya idxalını əhəmiyyətli dərəcədə məhdudlaşdırır. Geosiyasi vəziyyətin qlobal iqtisadi mühitlə bağlı yaratdığı qeyri-müəyyənliklə yüksək qalsa da, tədiyə balansının profisitli olacağı proqnozlaşdırılır.
Səbəb dünya bazarlarında qiymətlərin yüksəlməsi və qeyri-neft ixracının artmasıdır. Bu da ölkənin strateji valyuta ehtiyatlarının çoxalmasına, valyuta bazarında isə tarazlığın dəstəklənməsinə şərait yaradır. Geosiyasi və geoiqtisadi vəziyyətin qlobal mühitlə bağlı yaratdığı qeyri-müəyyənliklərə baxmayaraq, beynəlxalq təşkilatlar, analitik mərkəzlər bu ildə Azərbaycanda iqtisadi artımın davam edəcəyini gözləyir. Monetar şərait, pul siyasəti qərarları, xarici mühitdə və fiskal sektorda gedən proseslərin təsiri altında formalaşmaqla inflyasiyaya azaldıcı təsir göstərir. Monetar şəraiti formalaşdıran digər göstərici, manatla pul bazası, profisitli dövlət büdcəsi şəraitində 2022-ci ilin ötən dövründə 7,2% azalmışdır. 2022-ci ilin sonuna pul bazasının artımı proqnozu azalma istiqamətində təsis edilmişdir. Bu da inflyasiyaya azaldıcı təsir göstərəcəkdir. 2022-ci ilin birinci rübündə bank sistemi üzrə kredit portfeli 5,2% artmışdır. Bu dövrdə maliyyə sektorun depozitləri çıxmaqla əmanət və depozitləri məbləği 3,9% artmışdır. Faiz dəhlizinin parametrlərinə dair növbəti qərarlar yenilənmiş makroiqtisadi proqnozlar və risklər balansının dəyişimi nəzərə alınmaqla qəbul ediləcək. Rövşən Əliyev, Nuran Ələkbərli, İqtisadiyyat Xəbərləri. Sumqayıt şəhərinin Hacı Zeynalabdin Tağıyev qəsəbəsində yerləşən Azərsun Sənaye Parkında ötən gün baş vermiş yanğına görə suğorta ödənişi veriləcək. Hazırda hadisə nəticəsində dəymiş zərər hesablanır. Mövzunu əməkdaşımız Səbuhi Vaqifoğlu davam etdirəcək. Yanğın Sumqayıt şəhərinin Hacı Zeynalabdin Tağıyev qəsəbəsində yerləşən Azərsun Sənaye Parkının təxminən 5000 kvadrat metr sahəsini əhatə edib. Baş vermiş yanğına görə suğorta ödənişi veriləcək. Bu yanğın daşınmaz əmlakın icbari sığorta növü üzrə, daşınmaz əmlakın istismarı ilə bağlı mülki məsuliyyət icbari sığorta növü üzrə və daşınar əmlakın yanğın və digər risklərə qarşı könüllü sığorta növü üzrə sığorta hadisəsi tanılır və sığorta şirkət tərəfindən tənzimləmə işləri apardıqdan sonra, yəni qiymətləndirilmə aparıldıqdan sonra deməli, bu yanğın baş vermiş parkın, parkına dəyən zərərin ödənişi sığortalanmış sığorta şirkətləri tərəfindən qarşılanacaq. Sığorta kompensasiyasının nə zaman veriləcəyi müddəti isə dəymiş zərərin hesablanma müddətindən asılı olacaq. Hər iki halda həm daşınar, həm daşınmaz əmlakla bağlı, həm də eyni zamanda mülki məsuliyyətin sığortası var. Yəni bu deməkdir ki, hər üç halda içəridə olan demək ərzaq məhsullarına görə, eyni zamanda oradakı ərazidəki daşınmaz əmlaka görə və onların günahından yaranan digər tərəflərə olan ziyana görə hər üç halda sığorta bununla bağlı demək sığorta kompensasiyası verəcək. Qeyd edək ki, daşınmaz əmlakın icbari sığortası qanunvericiliklə tənzimlənir və mülk sahibi üçün məcburi xarakter daşıyır. Qeyri yaşayış obyektləri üzrə daşınmaz əmlakın icbari sığortası tarifləri həmin əmlakın yerləşdiyi ərazinin təyinatına, eləcə də həcminə görə müəyyən edilir. Belə ki, tariflər əmlakın iqtisadi fəaliyyət növündən asılı olaraq 30-120 manat aralığında dəyişir. Təminat məbləği isə vətəndaşlara, eləcə də ətraf əmlaklara dəymiş zərərə görə ayrı-ayrılıqda 50.000 manat, ümumilikdə isə 100.000 manat sığorta ödənişi nəzərdə tutulur. Fiziki şəxslər bu sığorta növü vasitəsilə daşınar əmlaklarını 25.000 manat üzərində də sığortalaya bilərlər. Hüquqi şəxslərdə isə əmlakın tam məbləği sığortalandığı üçün daşınmaz əmlakın icbari sığortası növü ilə təminat verilməyən hissələr də təminat altına alına bilər. Səbuhi Vaqifoğlu, Sehir Acazadoğlu, İqtisadiyyat Xəbərləri. Davam edirik. Dövlət İmtahan Mərkəzi peşəkar mühasiblərin hazırlanması məqsədilə imtahan keçirməyə hazırlaşır. Kağız daşıyıcılar vasitəsilə iki mərhələ üzrə təşkil olunacaq imtahanların birinci mərhələsi 8 may, ikinci mərhələsi isə 29 may tarixində baş tutacaq. Peşəkar, peşə kadr mühasiblərin hazırlanmasına, cəmiyyətin diqqətini artırmaq məqsədilə isə maarifləndirici tədbirlərin keçirilməsinə başlanılıb.
Peşəkar mühasiblərin hazırlanması üçün təşkil olunacaq imtihanlarda mühasibat uçotu və qanunvericilik sahəsi üzrə iştirakçıların bilik səviyyəsi yoxlanılacaq. Məqsəd peşəkar mühasiblərin hazırlanması, bu sahədə kadr potensialının gücləndirilməsi və qanunvericilikdə olan dəyişikliklərin iştirakçılara çatdırılmasıdır. İmtihanlarda iştirak üçün artıq qeydiyyata başlanılıb. Daha çox iştirakçı cəlb etmək məqsədi ilə qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının dəstəyi ilə təbliğat işləri də aparılır. Bu günə də paytaxtda və Gəncədə seminarlar təşkil olunub. Artıq müəyyən imtihanlara qeydiyyat da başlanıbdır. Müəyyən statistika da var. Biz baxırıq ki, ölkədə olan mühasiblərin sayı ilə qeydiyyatdan keçən mühasiblərin sayı arasında fərq kifayət qədər böyükdür. Buna görə belə bir tədbirlərin maarifləndirici və təbliğat yönümlü tədbirlərin keçirilməsini dəstəkləyirik. Bütün mühasiblərin ki, bu layihədə iştirak edib və digər qoşulan mühasiblər ki, burada iştirak edirlər, onların bir araya gəlməsi və bu sahədə olan imtihan yeni olduğu üçün burada olan təkliflər, boşluqlar, bununla bağlı olan ekspertlərin müzakirəsinə dəvət olunurlar. Birinci mərhələ üzrə 8 may, ikinci mərhələ üzrə isə 29 may tarixində keçiriləcək imtihanlarda namizədlərin bilik və bacarıqlarını müəyyənləşdirməsi məqsədi ilə 40 tapşırıqdan ibarət sual kitabçalarından istifadə olunacaq. Qeyd edək ki, imtihanın hər bir mərhələsi üzrə test tapşırıqları 100 ballıq şkala üzrə qiymətləndirilir. Əli Rızayev, Məqsəd Məmmədli, Qəhrəman Məmmədov, Könül Məmmədova, İqtisadiyyat xəbərləri. Dünyada baş verən qlobal siyasi proseslər iqtisadiyyata təsirsiz ötüşmür. Xüsusilə post-pandemiya dövründə Rusiya ilə Ukrayna arasında yaşanan böhran ərzaq qıtlığı məsələsini olduqca aktuallaşdırıb. Bu isə ərzaqlıq buğda idxal edən ölkələrə, o cümlədən Azərbaycana müəyyən çətinliklər yaradır. Buna baxmayaraq, ölkəmiz əhalinin qida təhlükəsizliyini preventiv adımlarla nəzarət altına almağı bacarıb. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının məlumatına görə dünyada ərzaq qiymətləri son 10 ildə ən yüksək həddə çatıb. Son 1 ildə isə ərzaq məhsulları ortalama 30% bahalaşıb. Ümumilikdə il ərzində qiymət artımı bir çox MDB, Avropa, Asiya, Şimali və Cənubi Amerika ölkələrində müşahidə olunub və qiymətlərin yaxın gələcəkdə aşağı düşəcəyi ehtimal olunmur. BMT-nin məlumatına görə ərzaq qiymətlərinin kəskin bahalaşmasına tədarükün kəsilməsi, yüksək əmtəə qiymətləri, fabriklərin bağlanması və siyasi gərginlik də daxil olmaqla bir sıra amillər səbəb olur. Ötən illə müqayisədə dənli bitkilərin qiyməti 22% artıb. Bu göstəriciyə ilk növbədə buğdanın kəskin bağlaşması təsir edib. Ən böyük ixracatçıların Kanada, Çin və Rusiyada zəif məhsuldarlıq səbəbindən buğda təxminən 40% bağlaşıb. Təbii ki, bu da taxıl idxal edən ölkələrdə də qiymətlərin qalxmasına səbəb olur. Mütəxəssislər hesab edir ki, Azərbaycan hökumətinin vaxtında atdığı addımlar bu təhlükəni hələlik ölkə üçün aktual olmadığını deməyə əsas verir. Azərbaycan, hətta Rusiya-Ukrayna müharibəsi başlamamışdan əvvəl preventiv olaraq strateji ərzaq məhsullarının ehtiyatını artıran ölkələrdəndir. Yalnız nəzərə alsaq ki, bu ilin yanvar ayında Azərbaycan buğda idxalını 4 dəfə artırmışdı. Məqsəd də strateji ehtiyatları artırmaqdır. Hazırda buğda, beləcə digər strateji ehtiyatlarla bağlı qıtlıq yoxdur. Nazirlər Kabineti tərəfindən istehlak bazarındakı tarazlığın qorunması, eyni zamanda məhsul təklifinin indiki halda gözlənməsi ilə bağlı tədbirlər həyata keçirilir. Bununla belə qlobal bazarlarda qeyri-müəyyənlik hələ də davam edir. Bu isə hökumətin qarşısında yerli istehsalın gücləndirilməsini başlıca vəzifə olaraq qoyur. Ölkənin buğda idxalı hazırda 1 milyon tona bərabərdir. Bunun da təxminən 80% Rusiyanın payına düşür. Mövcud şəraitdə alternativ variant kimi Hindistandan buğda idxalına həyata keçirilməsi ilə bağlı danışıqlar gedir. Həmçinin ölkədə əkin sahələrində buğda əkinlərinin payı 38% çatır ki, bu da ildə 2 milyon ton buğda deməkdir. Statistik rəqəmlər daxili tələbatın 60%-nin yerli resurslar hesabına ödənildiyini göstərir. İşğaldan azad olunmuş ərazilərimizin potensialına nəzər alsaq, təbii ki, Azərbaycanda yerli istehsalın genişləndirilməsi və istehlakda idxalın payının azaldılması mümkündür. Bu istiqamətdə sistemli tədbirlər davam edir və gözlənilir ki, növbəti illərdə Azərbaycan daha çox yerli istehsal hesabına buğda olan tələb ödəməyə çalışacaq ki, bu da təbii ki, həm ərzaq təhlükəsizliyi və təminatı baxımından, eyni zamanda növbəti illərdə dünya bazarında müşahidə ediləcək qeyri-müəyyənliyin Azərbaycan istehlak bazarının təsirlərini minimumlaşdırmaq baxımından vacibdir. Qeyd edək ki, Azərbaycan müasir çağırışlara uyğun olaraq ərzaq təhlükəsizliyi və ərzaq təminatının formalaşması, xüsusən də dövlət ehtiyatının artırılması ilə bağlı sistemli fəaliyyət həyata keçirir.
Prezident İlham Əliyevin Dövlət Ehtiyatlar Agentliyinin fəaliyyətinin təmin edilməsi haqqında fərman imzalaması da bundan irəli gəlir. Prezidentin göstərişlərinə uyğun olaraq Dövlət Taxıl Fondunun ehtiyatlarının artırılması, dövlət ehtiyatları üçün vəsaitlərin cəlb edilməsi və ərzaq təminatının formalaşması əsas prioritetlərdən biridir. Rövşən Əliyev, Sehra Cazadoğlu, İqtisadiyyat Xəbərləri. Rusiya-Ukrayna qarşıdurmasının iqtisadiyyatın bir sıra sektorlarına mənfi təsiri hiss olunsa da, bu münaqişədən ziyan görməyən sahələr də var. Eynən pandemiya dövründə olduğu kimi. Bəs onlar iqtisadiyyatın hansı segmentləridir? Cavabı əməkdaşımız Vüqar Ələskərovun sujetində izləyək. Pandemiya və Ukrayna münaqişəsi dəbdəbəli həyat tərzinə ciddi təsir etməyib. Bahalı ətir və kosmetika istehsalçıları 2021-ci ildə olduğu kimi bu ilin də ilk rübünü yüksək nəticələrlə başa vurublar. Dünyanın ən böyük lüks məhsul istehsalçısı LVMH qrupunun birinci rübdə satış həcmi 18 milyard avronu keçib. Bu da ötən ilin müvafiq dövrünə 29% çoxdur. Markalara gəlincə, dövriyyə Hermes'də 2,76, Kering'də 5, L'Oréal'də isə 9 milyard avro olub. Başqa sözlə, Hermes'in dövriyyəsi 33, Kering'in, L'Oréal'ın isə 19% artıb. Birinci rübün nəticələri əladır. Eynən də aprelin əvvəli. Bundan sonrası bir çox amildən asılı olacaq. Xüsusən də Çindəki sanitar, Avropada isə geosiyasi vəziyyətdən. Deyə bilərəm ki, bugünə dək hər şey qaydasındadır. Ukrayna münaqişəsi və Rusiyaya tətbiq edilən sanksiyalar qrupun fəaliyyətinə ilk baxışdan ciddi təsir etməyib. Moskvada 3 mağazası olan Hermes'in dövriyyəsi 1% geriləyib. Ümumilikdə LVMH qrupu öz məhsullarının cəmi 1%-ni Rusiya bazarında reallaşdırır. İqtisadçılar çox böyük dövriyyə malik olan şirkət üçün 1%-in də ciddi rəqəm olduğu qənaətindədirlər. Artıq şirkətlər problemin həlli strategiyasını da hazırlayıb. Onlar itirdikləri Rusiya bazarının yerinə Amerika Birləşmiş Ştatları, Çin və Yaponiya bazarları iştiraklarını artırırlar. Çin bazarı böyük, alıcılıq qabiliyyəti yüksək olsa da, lokal qapanmalar satışa təsir edir. Lakin Ukrayna münaqişəsi fonunda avronun ucuzlaşması lüks məhsul istehsalçılarının xeyrinədir. Çünki bu şirkətlər idxalçı deyil, ixracatçıdır. Vüqar Ələskərov, Röya Bənəniyarlı, İqtisadiyyat Xəbərləri. Belə əziz tamaşaçılar, iqtisadiyyat xəbərlərindən bugünlük bu qədər. Azərbaycan televiziyasının efiri isə həmkarım Samirə Mustafayevanın təqdimatında ASTV xəbərin əsas buraxılışı ilə davam edəcək. İzləməyi unutmayın. Təşəkkürlər.